dəfə də maraqlı bir qonaqla qarşınızdayıq. Hər vaxtınız xeyir dəyərli izləyicilər. Öndə Səməl işini izləyirsiniz. Qonağım Abtalbağa Kəngəlidir. Necəsən? Xoş gördük, sağ olun, siz necəsiniz? Təşəkkür edirəm. Abtalıb, istərdim ki, ilk olaraq özünü təqdim eləyəsən, daha sonra sualları ünvanlayacağım. Mən Abtalbağa Kəngəlli, Naxçıvan Müəllimlər İnstitutu Pedagoji Fakültənin Tarix Müəllimliyi ixtisası üzrə 4-cü kurs tələbəsiyəm. Artıq universiteti bitirirəm, geniş yönlü fəaliyyət ilə məşğul olmuşam. Bir çox təşkilatda, bir çox ictimai birliklərdə fəal könüllü kimi çalışmışam. Eyni zamanda könüllü şəkildə terapist kimi də çalışmışam. Aha, 4 illik könüllü fəaliyyəti dedin. Nəyə görə illərini ümumiyyətlə könüllüyə həsr etmisən? Sənin üçün anlamı nədir? Belə ki, biz Naxçıvan Muxtar Respublika könüllülərinin dilindən desək, könüllülük könül işidir, ürəkdən gələn bir işdir. Heç bir qarşılıq gözləmədən tamamilə ictimai faydalı əmək sərf etməkdir. Və bu da özünü inkişafa aparan bir yoldur mənim fikrimcə. Mən universitetə qəbul olduğum ili sosial şəbəkələrdə dolandığım vaxtlar, gəzdiyim vaxtlarda könüllülük haqqında bir çox postlar görmüşdüm. Və bu postlardan biri də Gənclər və İdman Nazirliyinin postuydu və mən qərarı aldım ki, Gənclər və İdman Nazirliyindən könüllü fəaliyyətinə başlayım. Ora müraciət elədim, seçildim, Gənclər və İdman Nazirliyinin könüllüsü oldum. Biz burada müxtəlif könüllülük proqramlarından keçdik. Misal üçün buna diskussiyalar ola bilər, kitab müzakirələri, ekskursiyalar, eyni zamanda şairlərimizlə, alimlərimizlə görüş, belə deyək, vətən müharibəsi qəhrəmanları ilə görüşlər, qazilərimizlə görüşlər, şəhid ailələrini ziyarət etdik. Naxçıvanın müxtəlif yerlərində olduğu tarix mədəni abidələri gördük. Və bu bizim həm dünya görüşümüzün inkişafına, həm də ki, belə deyək, Naxçıvanımızı yaxından tanımağımızın, qəhrəmanlarımızı yaxından tanımağımızın, eyni zamanda bizlər üçün canından keçən şəhidlərimizin ailəsini tanımağımızda böyük rol oynadı. Və mən düşündüm ki, bu könüllülük belə deyim, müddətini biraz da uzatmalıyam. Və buna görə də müxtəlif qurumlarda da könüllüyə başladım. İkinci olaraq Gənclər Fonduna müraciət elədim. Və orada seçildim. Bu mənim üçün çox sevindirici idi. Çünki ikinci dəfə mən könüllülük fəaliyyətində başlayırdım. Və orada da eyni tədbirlərdən keçirdik, müxtəlif intellektual oyunlarda qoşulurduq, müxtəlif siyasi tədbirlərə qoşulurduq. Və düşünürəm ki, bu tədbirlərin hamısı mənim, belə deyim, dünya görüşümün formalaşmasında çox böyük rol oynadı. Bundan sonra mən müxtəlif könüllülük, dediyim kimi, fəaliyyətlərində yenidən bulundum. Yaxşı, bu qədər fəaliyyət sənə nə qazandırar? Sənə hansı təcrübələri qazandırıb? Mən düşünürəm ki, bu fəaliyyətlər, dediyim kimi, həm dünya görüşümün formalaşmasında, həm ətrafımın genişlənməsində, həm də ki, belə deyirlər, özümü ifadə bacarığımın daha da inkişaf etməsinə gətirib çıxardı. Hansı ki, deyirlər ki, sən 5 insanın ortalamasısın, ətrafındakı 5 insanın ortalamasısın. Düşünürəm ki, ətrafım genişləndikcə, hərədən bir, belə deyirlər, xüsusiyyəti, bir xasiyyəti götürdüyüm zaman daha da mükəmməl olmağa addımlayırsan. Əla, bir də ki, söylədin ki, terapevt olaraq da çalışmışsan. Bəli. Burada da könüllü olaraq fəaliyyətin oldu. Bəli. Bəhsəliyyətlə, məsələn, necə oldu ki, terapevt olmaq istədin? Gənclər Fondunun könüllüsü olduğum müddətdə... Bir də biraz məsuliyyətli işdir. Bəli, çünki uşaqlarla çalışırsan. Gənclər Fondunun könüllüsü olduğum müddətdə biz psixoloji təlimdə olduğumuz zaman bizə Əsmər Səfərova, belə deyək, təlim keçirdi. Və təlimin mövzusu autizmli uşaqlara da toxunurdu. Autizmli uşaqlar mənim üçün çox maraqlı gəlmişdi ki, bu nədir, bu xəstəlik nədir və geniş yayılıbdır. Bu haqda araşdırma apardığım zaman mən gördüm ki, bunun müəyyən həddə qədər, belə deyirlər, müalicəsi sensor inteqrasiya terapisindən keçir. Və mən bu haqda da biraz araşdırmalar apardım, sonra Əsmər müəlliməyə müraciət elədim, Əsmər müəllimə mənə köməkliyi göstərdi və Bakı şəhərində yerləşən deməli, sensor terapiya mərkəzində müraciət etdik və mən gedib burada həminki kursu oxudum. Deməli, 3 ay müddətində biz həm praktiki, həm də ki, nəzəri olaraq biliklərə yiyələndik Bakıda və bu sahə üzrə, belə deyirlər, mütəxəssis kimi formalaşıb yenidən Naxçıvana qayıtdım və Əsmər müəllimənin yanında başladım sensor inteqrasiya terapisti kimi işləməyə. Bu, təbii ki, çox məsuliyyətli bir işdir, çünki uşaqlarla işləyirik. Və uşaqların belə deyirlər, inkişafında rol oynamaq, bizim gələcəyimiz olan uşaqların inkişafında rol oynamaq həm insanın, belə deyirlər, xoşbəxt edir, özünü həqiqətən də cəmiyyətə faydalı bir şəxs kimi hiss etməyində rol oynayır, həm də ki, bu məsuliyyət biraz ağır bastığı üçün motivasiya olur.
startup layihələrim var. Və bu layihələri necə həyata keçirsən və eyni zamanda səhv eləmirəmsə, hansısa layihənin təqdimatı da olmuşdu. Bəs eləyəmi? Mən universitetə qəbul olduğum müddətdən bu yana universitetdə də eyni zamanda ictimai işlərdə fəal iştirak edirdim. İlk olaraq Tələbə Həmkarlar İttifaqı Komitəsinin sədr müavini kimi çalışdım. Daha sonra Tələbə Gənclər Təşkilatının sədr müavini kimi çalışdım. Bitmir də o enerji, elə çalışa-çalışa. Və hal-hazırda da Tələbə Həmkarlar İttifaqı Komitəsinin sədr vəzifəsində çalışıram. Bu çalışdığım müddətdə mən müxtəlif layihələr də verirdim. Eyni zamanda startup layihələri, universitetin Enactus komandasında iştirak etmişdim. Müxtəlif layihələrin belə deyim rəhbəriyəm. Bu həm sosial cəhətdən olsun, həm biz yaşıl layihə deyirik, yaşıllaşdırma cəhətdən, təbiət cəhətdən olsun, ekoloji cəhətdən belə deyirlər, layihələr verirdik. Və bildiyimiz kimi startup ilkin biznes layihəsidir. Və bu haqqda da biraz araşdırma aparıb müəyyən bir layihə ortaya çıxartmağa qərar almışdım. Və mən özümə bir komanda yığaraq bu layihəni çıxartmışdım. Layihə, belə deyirlər, regional mərhələni keçmişdi artıq. Region seçmələrini keçmişdi və Azərbaycan seçməsində qoşulmuşduq. Təəssüflər olsun ki, Azərbaycan seçməsində biz məğlub olduq. Çünki bizim layihənin ilkin, belə deyirlər, variantı hazır deyildi. Bu layihəmizdən də biraz bəhs edim, ondan sonra daha da açıqlamasını verərəm. Layihə belə ki, həm yerli turistlərin, həm xarici turistlərin Azərbaycana cəlb olunması idi ki, belə deyirlər, Bakı tərəfdə yaşayan, Abşeronda yaşayan və yaxud da ki, Azərbaycanın digər rayonlarında yaşayan Naxçıvanın bəzi yerlərini, belə deyirlər, gəlib görə bilmir. Həm iş cəhətdən sıxlıq olsun, həm bəzi çatışmamazlıqlar olsun, gəlib görə bilmirsə, artıq bu layihə vasitəsilə girib o onlayn formatda Naxçıvanı gəzə biləcəkdir. Vizual olaraq gəzə biləcəkdir. Eyni zamanda Naxçıvan haqqında, müxtəlif tarixi abidələr haqqında, eyni zamanda küçələrin, qədim küçələrin haqqında, müxtəlif tikililər haqqında da biliklər ala biləcəkdir bu saytdan. İnformasiyalar da yerləşdirilir orada. Eyni zamanda Naxçıvanın gündəlik xəbərlərindən də. Bu sadəcə Naxçıvanı misal olaraq çəkirəm. Eyni zamanda bu Şuşada ola bilər, bu Bakıda ola bilər. Bəli, ölkə üzrə müxtəlif rayonlar. Bu, təbii ki, at bölmələri bölünür. Oradan sizin seçdiyiniz at bölmədən istədiyiniz rayon haqqında gündəlik xəbərləri, tikililəri, belə deyirlər, o rayona xüsus olan yeməkləri, adət-ənənələri öyrənə bilərsiniz. Eyni zamanda biz bilirik ki, xanlıqlar dövründən keçmişik. Həminki rayonda olan xanlıq haqqında da bilik ala bilərsiniz və oranın milli geyimi haqqında da bilik almaq mümkün olurdu. Maraqlı layihədir. Bəli. Ümumiyyətlə, sənə bu qədər işinin arasında çətin gəlmirmi? Əlavə işlər də edirsən və yaxud da ki, söylədim ki, Tələbə Həmkarlar İttifaqı Komitəsinin sədrisən. Tələbələrlə işləyirsən, çətin məsələdir, hər birinin problemi, hər bir ayrı xarakterdə çətin olmur. Mən düşünürəm ki, bu qədər işi görmək mənim üçün çətinlik törətmir. Çünki sevgi hər şeyin üstəsindən gəlir. Ən böyük qüvvə sevgidir və mən bu işi çox sevirəm. İctimai fəaliyyəti, ictimaiyyətlə əlaqələri çox sevirəm. Və buna görə də bu qədər işin arasında eyni zamanda layihə hazırlamaq və yaxud da başqa könüllü fəaliyyətlərlə məşğul olmaq heç də məni yormur. Əksinə, mənə daha da motivasiya olur, daha əyləncəli vaxtlar keçirəm. Öz könüllü dostlarımla daha səmimi münasibətdə olmaq məni daha da motivasiya edir. Və səncə, bu qədər istiqamətlər üzrə gedirsən, nəticəsi nə olacaq? Belə bir söz var, məşhur söz. 5 ildən sonra özünü harada görürsən? Bəli. Belə deyim, mən düşünürəm ki, artıq dövr təzələnir. İntişaf kompüter əsrində keçmişik və günü-gündən dövr inkişaf edir. Artıq biz gələcəyə hər tərəfli bir kadr kimi hazırlanmalıyıq. Hər sahədən başımız çıxan, hər şeyi bilən bir gənc kimi hazırlanmalıyıq gələcəyə. Çünki gələcəkdə bizi nəyin gözlədiyini tam dəqiqliklə bilə bilməliyik. Necə ki, keçmişdə biz tam dəqiqliklə bilə bilməzdik ki, kompüter olacaq, biz istədiyimizi axtarıb tapa biləcəyik. İndi də gələcəyi bilmək olmaz. Bəlkə holoqramlar olacaq, bəlkə istədiyimiz yerə belə deyirlər, işıq sürətindən getmələr olacaq. Və eyni zamanda mən düşünürəm ki, 5 ildən sonra mən bu suala cavab verim. Könüllüsü olduğum qurumların hər hansısa birində əməkdaş kimi fəaliyyət göstərmək. Əla. Yaxşı, bəs verilişimizin formatının əsas sualı var. Maraqlı əhvalatını bizimlə bölüşməlisən. Mən könüllülük müddətində bir çox böyük layihələrdə iştirak eləmişəm. Amma mən düşünürəm ki, könüllülük fəaliyyətimin zirvəsi Qardaş Türkiyə Respublikasında baş verən, bu ilin fevralında baş verən dəhşətli zəlzələ oldu və biz Cənab Prezidentin tapşırığı ilə, çağırışı ilə ora 100 nəfər Azərbaycandan könüllü heyət göndərildik.
Kahramanmaraşda, Adıyaman'da, Hatay'da, müxtəlif bölgələrdə biz könüllü fəaliyyətində olduq. İnsanlara humanitar yardımın göstərilməsi, onlara çadırların hazırlanıb verilməsi ki, əhali soyuqdan qorunsun. Çünki orada mənfi 12 dərəcə şaxta var idi. Və çadırların hazırlanıb verilməsi, eyni zamanda elektrik testlərinin hazırlanıb verilməsi, yeməklərin dağıdılması, biz orada özümüz hətta əzmində iştirak elədin. Hətta biz orada özümüz yemək hazırlayıb xalqa dağıdırdıq. Eyni zamanda belə deyirlər, quru qidaların hazırlanıb verilməsi, paketlətirilib verilməsi, geyimlərin paylanılması. Avtab yemək bişirməyi də bacarır. Onu da Maraşda öyrəndim, bəli. Deməli, bunların hazırlanıb verilməsi yaxından iştirak elədik. Biz 16 gün orada xidmət göstərdik. Və mən düşünürəm ki, mənim başımdan keçən ən maraqlı əhvalatlar da elə orada oldu. Hansı ki, orada biz fəaliyyət göstərdiyimiz dönəmdə Süleyman adında bir uşaqla tanış olmuşdum. Və Süleymanla mənim aramda bir bağ yaranmışdı sanki. Mən Naxçıvana qayıtmağa hazırlaşırdıq artıq. Axşamı yola düşəcəkdik. 16 gün xidmət göstərdik. Biz yola qayıdacaqdıq Azərbaycana. Və bizim yerimizə 50 nəfərdən ibarət başqa bir heyət göndəriləcəkdi ora. Deməli, biz qayıtmağa hazırlaşdığımız vaxt o gəldi bizim çadırın yanına və məni qucaqladı, getmə deyə mənə müraciət etdi və mən orada çox kövrək hisslər keçirmişdim və düşünürəm ki, Süleyman məni həqiqətində qəhrəmanı kimi görürdü. Çünki biz onlara yardım etmək üçün oradaydıq. Yaddaşında çox yaxşı qalmışsın. Bəli, eyni zamanda nəinki Süleyman, bütün xalqın gözündə biz onu görürdük. Bizə qarşı göstərilən o rəğbəti, sanki bir qurtarcıları, bir qəhrəmanları gəlmiş kimi bizi qarşıladılar orada. Və biz əlimizdən gələni eləməyə getmişdik. Əlimizdən gələnin ən yaxşısını elədiyimizi düşünürəm. Təbii ki. Ki, mən də elə düşünürəm. Həqiqətində bizi üzən bir xəbər idi. Könüllü olaraq çox yaxşı fəaliyyətin olubdu və ümumiyyətlə, davam etdirmək istəyirsən mi bu könüllü fəaliyyətini? Könüllü fəaliyyətini düşünürəm ki, harada olsa, Abutalıb orada tapacaq. Könüllüyün yaşı yoxdur. Yəni, ən böyük könüllülərimiz də elə vətən müharibəsində qoşulan qəhrəmanlarımız oldu, könüllü şəkildə qoşuldular və bu da göstərdi ki, könüllülük böyük bir qüvvədir və könüllülük təbii ki, çalışdığım müddətdə də çalışacam ki, davam elətdirim, artıq bacardığım qədər. Bu arada bunu da demək istəyərdim ki, biz Maraşda olanda, unutdum bunu deməyi, indi vurğuluyum. Maraşda olanda bəs bir, belə deyirlər, xala bizə soruşmuş ki, siz Azərbaycandan gəlmişsiniz. Çünki bizim formalarımızın üzərində həm Azərbaycan-Türkiyə bayrağı var idi, həm kürəyimizdə Azərbaycan könüllüləri yazılmışdı və prezidentimizin, belə deyirlər, şuarı köynəklərimizin üzərində yazılmışdı ki, hansı ki, bir yumruq, bir ürək, bir zan. Bizdən soruşdu ki, siz Azərbaycandan gəlmişsiniz. Mən dedim ki, bəli, Azərbaycandan gəlmişik, sizə kömək üçün buradayıq. Mənə sual ünvanladı ki, bəs niyə durub Azərbaycandan bura qədər gəlmişsiniz? Mən ona müraciət edirdim ki, bəs biz qardaş ölkəyik, burada bizim analarımız, bacılarımız, qardaşlarımız, dayılarımız, əmilərimiz soyuqda qaldığı halda biz Azərbaycanda necə rahat qala bilərdik? Biz onun üçün sizə görə biz buradayıq və o dedi ki, artıq mən düşünürəm ki, bizim formalaşan gələcək Türkiyə uşaqlarının beynində Azərbaycan gəncləri, Azərbaycan tam başqa bir mövqədə olacaq. Bəli. Necə ki, mənfi fikirlər yaratmağa çalışırlar və biz çalışaq ki, o mənfi fikirləri aradan qaldıraq. Yaxşı, bir sual, bir cavab istəyirəm səndən eləyək. Səni daha yaxından tanıyaq. Başlayaq mı? Anketimiz var. Bəli, başlayaq. Ən dəyəri varlığın nədir? Valideynlərim. Ən xarakterik xüsusiyyətin. Ən çox sevdiyin xüsusiyyətini deyək. Ən çox sevdiyim, xarakterik xüsusiyyətim bir çoxdur düşünürəm. Amma ən çox sevdiyim xüsusiyyətim bu olardı ki, ən çətin anlarda belə tez qərar verməyim, yəni bir çıxış yolu tapmağım. Deyir, ən pis qərar qərarsızlıqdan yaxşıdır. Ən sevdiyin söz? Səninlə fəxr edirəm. Daha çox kimlərdən eşidirsən sözü? Bunu daha çox könüllüsü olduğum qurumun, belə deyim, könüllü rəhbərlərindən, eyni zamanda valideynlərindən. Bu sözü ən çox valideynlərimin dilindən eşitmək daha sevindirici gəlir mənə. Məncə, əsas da elə onlardan eşitmək daha, belə deyim, bizə xoş təsir bağışlayır. Çünki birinci bizim ideallarımız onlardır. Bəli. Daha sonra artıq digərləri.
Davam edeyim. Həyatda ən böyük nailiyyətin nədir? Bir çox nailiyyətlərim olub, amma ki bu il ikinci dəfə Azərbaycan üzrə ilin könüllüsü mükafatına layiq görülməyim olardı bəlkə də. İki dəfə olmusan? Azərbaycan gənclərinin 5-ci həmrəlik forumunda keçən il, 6-cı həmrəlik forumunda bu il iştirak etmişəm. Keçən il Azərbaycan könüllüsü mükafatı ilə ilin gənci mükafatı ilə mükafatlandırılmışam. Bu il də ilin könüllüsü mükafatı ilə ilin gənci mükafatı ilə mükafatlandırılmışam. Aha. Axırda səni mükafatlandıran qurumlar deyəcəklər ki, nə vaxt baxırıq, Abtalın adı gəlir bura. İnşallah davamlı olar. Davam edeyim. Ən çox nə vaxt xoşbəxt olmuşsan, nə vaxt və harda? Ən son deyə bilərdim ki, ikinci dəfə bu mükafata layiq görüldüyüm vaxtı xoşbəxt olmuşam. Amma ən çox xoşbəxt olduğum anı fikirləşsəm, yəqin ki, könüllü fəaliyyətinə başladığım vaxtlar olardı. Əslində belə düşünürəm ki, bayaqdan sual verdiyin hamısı işinlə əlaqədardır, amma heç şəxsi həyata keçid eləmirsən. Bəs maraqlıdır ki, şəxsi həyatda necədir, yəni ən çox səni xoşbəxt edən? Belə deyim, daha çox, günümün böyük hissəsini işimlə keçirdiyim üçün, işimi və çox sevdiyim üçün bunu daha çox dilə gətirirəm işimi. Amma belə deyərdim ki, məni ən çox xoşbəxt edən hobilərim arasında olan basketbol idman növüdür və mən bu idmanda özümü tapıram. Depressiyada olduğum vaxt olsun və yaxud da ki, motivasiyamın olmadığı vaxtlar olsun, basketbol oynadığım vaxt bir növü özümü yaxşı hiss edirəm. Həyatımda da heçim yoxdur. Ancaq iş dışına rabıta alıb. Biraz işkolik olduğum üçün ola bilər. Yaxşı, davam edeyim o zaman. Ən böyük peşmanlığın nə olub? Ağlıma gəlmir. Bəs nə olar? Nəyə eləsən peşman olarsan? Bəlkə də gələcəkdə bu qədər belə deyirlər, fəaliyyətlə fokuslanıb, daha çox özümə zaman ayırmadığım üçün peşman olmuş ola bilərəm, amma düşünürəm ki, bu işi sevərək gördüyüm üçün peşman olmayacaq. Yəni, belə deyim, avutalı peşindən peşman olmur. Səhvləri sadəcə təcrübəsi olur. İddialıyıq mövzuda. Yaxşı, davam edeyim. Dostlarında ən çox nəyə dəyər verirsən? Dürüstlüyə və səmimiyyətə. Qatılamış. Daha çox səmimiyyətə. İstən gələn səmimiyyət əsas olur. Yaxşı, davam edirəm. Ən çox istifadə etdiyin söz və yaxud da ifadə? Universitetdə olan fəaliyyətimlə əlaqədar olaraq gənclər sözü olardı bəlkə də. Gənclər ora gedin, gənclər sakit olun, gənclər zəhmət olmasa aksalına keçid eləyin. Həyat fəlsəfəvin şüarı nədir? Mən fəlsəfə ilə çox maraqlanan bir insanam. Fəlsəfi fikirləri olsun, filozofların kitablarını olsun çox maraqlanıram və daha çox sevdiyim filozof da bunu deyim, Friedrich Nietzsche-dir. Və onun, belə deyirlər, bir teoremi var ki, kamil insan teoremi. Mən düşünürəm ki, həyatdakı fəlsəfəmdə o kamil insan teoreminə çatmaq üst insan olmaqdır. Əla, özün olmasaydın kim olmaq istəyərdin? Atam. Və son olaraq hansalarda yalan danışırsan? Bəyaz yalanlar deyək də bunlara, təsadüfi olur. Məsələn, ən çox işlətdiyin yalan hansıdır? 5 dəqiqə çatıram oradayım. 5 dəqiqə hamıda var deyəsən. Bəzən olur səhər-səhər, nə bilim, ya yeməyi gec yerəm, ya yuxudan gec ayılıram. Universitetdən zəif vururlar, eyni zamanda və yaxud da gedəcəyim bir tədbirdən zəif vururlar. Deyirəm, 5 dəqiqə çatıram, amma evdən çıxmamış olaram çox vaxt. Bu artıq gənclər arasında, belə deyim, qəlibləşmiş bir şeydir ki, gənclərin hamısı hər yerə yubanır. Bax, elə ona görə də kimsə mənə o sözü deyəndə inanmıram. Mən deyirəm, dəqiq olduğun yeridir. Bilim ki, haradasan və neçə dəqiqə çatasan həmin yeri. Ona görə inanmıram. Buradan izləyicilərimizə də söyləyirəm ki, artıq o 5 dəqiqə söhbəti tarix oldu. Artıq müəllimlərim də, eyni zamanda dostlarım da bilir ki, haradasa görüşəcəksə və yaxud da nəsə tədbir olacaqsa, tədbirin olacağı vaxtdan yarım saat qabağı mənə demək lazımdır ki, mən ancaq gəlib çatacam. Gördünüz, buradan eşitdiniz. Bu, məncə, bu arada bunu öz valideynlərin məsuliyyətsizliyi olaraq adlandırır. Mən düşünürəm ki, bu məsuliyyətsizlik deyil, yorğunluğun əlamətidir.
Təbii ki, ola bilər. Yəni gün ərzində o qədər çalışırıq ki, istər-istəməz bu olacaq bizdə. Son olaraq fikirlərini almaq istəyərdim səndən. Ümumiyyətlə, Əbutalib özü kimi olmaq istəyən və yaxud da ki, ümumiyyətlə, gənclərə nə demək istəyər? Gənclərə bu tövsiyələrdə olardım ki, ictimai fəaliyyətlə, könüllülüklə yaxından məşğul olsunlar. Çünki bunlar, bu könüllülük fəaliyyətləri həminki gənclərin dünya görüşünün formalaşmasında, eyni zamanda sosial ətraflarının genişlənməsində, belə deyilər, dünya baxışında və gələcək yönümlülük planlarında çox müxtəlif rollar oynayacaq. Özlərində olan dəyişiklikləri zaten özləri hiss eləyəcəklər, onsuz da özləri hiss eləyəcəklər. Buna görə də könüllülük fəaliyyətlərində olsunlar, özlərinə vaxt ayırsınlar, bir hobi edinsinlər və universitetdə olan dərslərini yaxından öyrənib, belə deyirlər, öz ixtisasının mütəxəssisi kimi formalaşmağa çalışsınlar. Çünki bayaq da qeyd etdiyim kimi artıq gələcəkdə bizi nəyin gözlədiyini bilmirik və bu gələcəyə yaxşı hazırlaşmaq da öz əlimizdədir. Hansı ki, biz gələcəkdə bəzi peşmançılıqlarımızın olacaq yerinə, çünki yaşlılar da bunu tez-tez deyir ki, bala, gənclərinizin qədrini bilin, gənclikdə enerjiniz qutarmır və bu enerjidən düzgün istifadə etmək, eyni zamanda təbii ki, özümüzə də zaman ayırmaq lazımdır, amma bu enerjidən düzgün istifadə etmək və özünü gələcəyə hazırlamaq bizim əlimizdədir və ən böyük tövsiyəm dostlar ilə çox zaman keçirsinlər. Əla, səninlə söhbət çox xoş idi, fikirlərinə, səninlə ünsiyyət ümumiyyətlə xoş təsir bağışladı, fikirlərini də çox bəyəndim, əla. Çox sağ olun, minnətdaram dəvətiniz üçün, xoş sözləriniz üçün. Mən təşəkkür edirəm sənə. Artıq sağlaşmaq vaxtıdır, dəyərli izləyicilər, bizdən bu dəfəlik bu qədər. Salamat qalın.